Xəbər verdiyimiz kimi aktyor Ramiz Hüseynzadə ötən gün dünyasını dəyişib. Sənətçinin 3 övladı var. O, sosial şəbəkə hesabında oğulları Abdul İlkin və qızı Məryəm ilə hər dəfə fotolarını yayımlayıb. Mərhumun oğlu Abdul atası ilə şəkil yayımlayaraq, "Can ata, sənin bütün arzularını, planlarını yerinə yetirəcəm. Sən bizə tərbiyə verib, böyütməyi bacardın. Hər şeyə görə çox sağ ol" sözlərini yazıb. Qeyd edək ki, tamaşaçılar Ramizi tək səbirdən tanıyırlar. 41 yaşlı aktyorun ölümünə səbəb beyninə qan sızması olub.